Salam. Azərbaycan dili morfolojiya bölməsindən axırıncı mövzumuz son 11-ci nitqssəsi nida haqqında danışacağıq. Nida nədir? Nida da danışan insanın hissini, həyecanını, duyğusunu, qorxusunu, narahatlığını, sevincini, kədərini bir sözlə bu hisslər insanın hissini bildirir, belə deyə hissini, həyecanını bildirir. Nida haqqında bir şey deyək ki, insana aid duyğuları bildirdiyinə görə düzdür, nidaların da məna növləri var, amma Bu məna növləri müxtəlifdir və bir şey deyək ki, bunlar şərti xarakter daşıyır, nidanın məna növləri. Əslində insana məxsus nə qədər insanın duyğusu varsa, nə qədər hissi varsa, həyəcanı varsa, o qədər də nidanın məna növü ola bilər. Yəni sevinirik biz e, sevincimizi ifadə edirik nidadır, ağlayırıq nidadır, gülürük nidadır, qorxub qışqırırıq nidadır. Müxtəlif vəziyyətlərdə çıxartdığımız səslər nida. Əvvəllər nida yalnız xüsusi nitq səsi deyirdilər, çünki ə, nida söz deyildi. Əvvəllər nida sadəcə səs idi. Yəni gülüş səsi, ağlamaq səsi, qışqırmaq səsi, belə səslərdi. Amma sonradan sözlər də ora əlavə olundandan sonra nidanı köməsin xəssisinə artırdılar. E, və nidaların mənalarının şərti xarakter daşıması bir də ondan rəğl gəlir ki, insan azad Və hər kəs bir cürə e, öz hissini bəyinzə verə bilər. Məsələn, ki, deyək ki, məsələn ah nidasını, ah nidası <coughs> nə bildirə bilər? Kimsə sevinəndə ahdıya bilər, başqa birisi kədərlənəndə ahdıya bilər, başqa biri qorxanda ahdıya bilər. Hər kəs azad da da insan. E, məsələn, kimsə tutaq ki, sevinclənir, deyir ki, ah nə gözəl oldu, nə gözəl bir şey oldu, ah deyir, ah deyirsə bu sevincini bilir. Kiməsə "Ah, niyə bel oldu axı?" deyirsə, bu kədərini bilir. İndi biz kiməsə deyə bilmərik ki, məsələn, "Ah, kədərində istəzdin, sən sevinəndə onu istətmə" və yaxud da əksinə bunu deyə bilmərik. Ona görə də nidaların mənaça növləri şərt xarakter daşıyır. Bunu bir dəfə yadda saxlayaq. Amma yenə də nidaları yenə müxtelif məna növlərinə bölürük və onu da deyim, bəzi elə nidalar var ki, onların məna növləri dəqiq ola bilər. İndi onlar haqqında deyəcəyəm. Məna növlərinin birinci bəndiyə qorxu, narahatlıq bildirən nidalar var. Bura daxildə baxın, burada qeyd olunub, vay, oq, -oh, ax, oy, uy, ah. Bu sözlər qorxu, narahatlıq bildirir. Və bunların da e, baş başqa nitqlərləndə ortaq xüsusiyyətləri var. Vay sözü məsələn e, evlərdən uzaq yas mənasında isim kimi işlənə bilər. E, vay e, filan kəsim vayında belə oldu, elə işlənə bilər isim kimi. Bir də nida kimi, vay, niyə belə oldu deyirik. Ox oh, sözü ox oh, isim kimi işlənə bilər, bu da nida kimi də işlənə bilər. Ox oh, ox oh, cama mənasında isimdir. Ox oh, nə tər ox oh, niyə bel oldu axı? Burda qorxu narahatlıq bildirən nida olur. Ağ ah, sözü ağ ah, feltdir həm də nida kimi işlənə bilər. Suyun axmağı su ax ah, axı ah, ey su deyirsə e, burda feltdir, amma ax ah, axı ah, niyə bel oldu deyirsə e, nida kimi işlənir. Oy sözü yenə oymaq, bir şeyi oymaq mənasında feltdir. Bir də oy Niyə bel oldu deyir. Nədən-sə qorxub, çəkinir isə, orada nida kimi işləmiş demək olar. Eləcə də uy sözü. Dirsən uyumusan, nəyisə uyumaq orada feildir. Bir də oy deyib, yəqin ki, rıx saysa, qorxumuzu bildirirsə, naratlığımızı bildirirsə, o zaman burada nida kimi işləmiş olar. Ah sözü bir də burada bir şey də qeyd eləyək ki, ah söz də var. Müxtəlif mənalarda ah sözü e, nida kimi müxtəlif mənalarda işlədə bilər. Az sözü amma ah çəkmək kimi elə verin bir növ söz yaradanda istifadə olunan kimi ah çəkmək sözü ə, mürəkkəb fel kimi işlənə bilər. Nidaların digər növlərinə baxaq. Şadlıq, sevinç bildirən, təəccüb bildirən nidalar deyək. Ora, bəh-bəh, oho, o xay, aycan, paho, pah, aha. Bu nidalar insanın həm şadlığını, həm sevincinin, həm də bəzən də təəccüb bildirə bilər nidalardır ə e, bular məsələn ora nə yaxşı oldu, bəh-bəh, nə gözəldi deyirik. Oho, bu nə deməkdir? təəccüb bildirir. Oha, nə yaxşı oldu. Aycan, aycan, nə gözəldi. Paho, sən də belə səmiş. Pah nə yaxşı, nə tər oldu bu? Aha, demək belə imişdir. İrsə, yəni bunlar müxtəlif mənalarda işlənib insanın duyğusunu, şadlığını, sevincini, təəccübünü bildirə bilən nidalardır. Mənəca 3-cü növbəyə bura daxil deyəm çağırış bildirən nidalar, çağırış bildirən nidalar ə, a, ay, ey, hey nidalardır. Buradan bir şey deyək ki, bu nidalar ümiyyətlə um, bayaq dediyimizin biri budur ki, bunlar an çağırış bildirən nidalardır. Bunun bunların içində ə, yəni çağırış bildirən, ancaq çağırış bildirən de. Başqa mənalarda işlənə bilər, amma çağırışda da eyni nidalardan istifadə olunur. Ə, məsələn, ay uşaq, ay uşaq sakit ol. Abala deyirik. Hey dost deyirik. Hey dostlar deyə bilirsə. Bunlar çağırış bildirir. Yadda saxlayırıq ki, çağırış bildirən nidalar daha çox xitablarla işlənir. Məsələn, uşaq deyilsə, ay nidadır, uşaq xitabdır. Burada indi baxaq burada. Bax hey sözü isim də ola bilər, nida da ola bilər. Məsələn deyir, ye, heyim qalmayıb. Ha, ə, hal mənasında. Halım ə, gücüm mənasında. Heyim qalmayıb, yəni gücüm qalmayıb. İsimdir. Bir də hey dost deyir isə, hey uşaqlar deyirsə burada çağırış bildirən nida olur. Ay sözü, ay sözü isimdir. Göydəki ay, sonra sentyabr, oktyabr ayı. Birdən nida kimi ay uşaq deyirsə çağırış bildirən nida olur. Burada bir şey deyək ki, ə, nidalarda həmişə indi sonda deyəcək bunu, vergül işarəsindən istifadə olunur. Amma çağırış bildirən nidalar xitabla işləndiyinə görə burada vergül xitabdan sonra qoyulur. Yəni məsələn bax abalam deyir ki, abalam abla sakit durdirsə balanın xitabtı ani dad. Eee vergül baladan sonra qoyulur. Amma bir də nə ey və hey nidaları xitabsız işlənə bilər. Xitabsız işlənərsə o zaman e, vergül onlardan sonra qoyula bilər. Məsələn hey deyir nida qoya bilərik. E, və ya hətta e, ey nidasından bir şey de deyək ki ey nidası xitapla da işlənəndə də e, vergüllü vergül sorulur. Məsələn ey dost Ey tostirisa işte, bir neçəsə vergül burada qoyulacaq. Amma bir də var ki, e, ey tost sənlarım görsən burada deməli biz fasilə eləyə bilərik. O zaman eydən sonra da vergül qoyulur. Dostlar xitabdan sonra da vergül qoyula bilər. Bəzən də adını bilmədən kiməsə müraciət elisə deyirik, Bak, zamanda, ey sənlarım deyirik. Bax o zaman da ey sözündən sonra vergül e, bəzən də nida işarəsi qoyula bilər. Sonra Qəm kədər bildirən nidalardır. Bura daxilində ah, eh, of, uf nidaları. Bunlar da daxilində qəmkədə ah nidasını gördünüz, ortada işlənirdi. Kədərlənəndə adam desən, ah niyə bel oldu? Eh, gərək belə olmayardı. Of, axı niyə bel oldu? Uf, nə deyim? Burda insanın qəmini, kədərini bildirən nidalar kimi işlənmiş olurlar. Və nifrət, qəzəb bildirən, nifrət, qəzəb, istisab bildirən nidalar var ki, ə e, buların da başqa yönü yoxdur. Bunlar da yalnız həmin mənada işlənən nidalar. Yəni e, deməli, tipu xaxa, xo, xoq, pah və sər kimi e, nidalar insanın qəzəbini, istihsasını, nifrətini bildirir. Adından məlumdur ki, bunlar ancaq pis mənada işlənir, müsbət mənada deyil. E, burada bir şey qeyd edim ki, bu xaxa var, ha, xaxa nidası. E, bu müxtəlif çürgülüşlər verilir, gülüşlü, ha ha da verilir, ha ha, xaxa, e, koxo, müxtəlif çür verir. Bunların içərisində əgər diqqət eləmsinizsə, yalnız ha ha nidası müsbət mənanədadır. Digərləri ancaq mənfi qəhrəmanların dilində olur, mənfi münasibət yaratmış olur. Ona görə bunlar qəzəb, nifrət, istəhsa bildirən nidalardır. Bax nidası hətta üçün bax bax deyir ki, bunlar da ola bilər. Ə və burada bir şey də qeyd eləyək ki, yenə də deyim, deyək ki, əslində nidaların qruplaşdırmaq çətindir. Bunlar işlənmə dairəsi çünki müxtəlifdir. Bəyəq dedik. Bu məna növləri şərti xarakter daşıyır. Çünki nidalar insan azad olduğuna görə hər kəs öz fikrini ifadə etməkdə azaddır. Ona görə də nidalardan istifadə edən insanlar da müxtəlif olur. Hər kəs öz hissini, duyğusunu bir cür Bir üzə verir. Ona görə də onun məna növünü müəyyənləşdirmək çətin olur. Nidaların da quruluşca növləri var. Sadə, sadələr a, e, o və s. də bir sözdən ibarət olanlar. Amma mürəkkəb nidalar dəftərdən də yazıla bilər. Dəftərdən də yazılır, ayrıda yazıla bilər. Baxın, bəh-bəh, vay-vay, ayha, ay ay və vəsalar kimi dəftərdən yazılan nidalar. Ə bir də bunlar yani əsr mürəkkəb nitqalara hesab olunur. Bir də ayrı yazılan ayaman, aycan, oydad e, və sair kimi nitqalar da ayrı yazılır və ayrı yazılan nitqalara biz tərkibi nitqalar deyirik. Tərkibi. Çünki bütün ümumiyyətlə ayrı yazılan mürəkkəb nitq hissələrinə sözləri biz tərkibi sözlər deyirik. Bayaq dilik nitqalar cümlədən vergüllə ayrılır ə başda əvvəldə gəlirsə, əgər cümlənin əvvəlində gəlirsə nida, ondan sonra vergüldə qoyula bilər. Əvvəldə gələndə baxın burada qeyd olunub. Deməli vergüldə qoyula bilər. Nida işarəsi də qoyula bilər. X istə qoyula bilər. Ortada gəlirsə hər iki tərəfindən vergül qoyulur. Ər cümlənin sonunda gəlirsə, deməli cümlənin sonunda gəlirsə, nidadan əvvəl vergül qoyulur, sonda gəlsə əvvəl vergül. Amma cümlənin sonunda əxir cümlənin intonasiyasına görə bax nöqtə də ola bilər, nida da ola bilər, sual da ola bilər. Ona görə də yadda saxlayırıq ki məqsəd və intonasiyaya görə cümlənin növləri var ha. O məqsəd və intonasiyaya görə növlərdə e, deməli əmr cümləsi, nəqli cümlə, nida cümləsi və bir də sual cümləsi var da. Nida olan e, bütün cümlələrə biz nida cümləsi deyə bilmərik. Bax burada qeyd etmişəm. Nida işlənən cümlə Nida cümləsi ola da bilər, olmaya da bilər. Yəni ola da olmaya da bilər. Bu nida o cümləsinin olub olmadığını sadəcə biz cümlənin sondakı toruş hərfi ilə biləcəyik. Orda əgər nida işarəsi qoyulubsa, o nida cümləsidir. Nöqtə işarəsi qoyulubsa, bu artıq nəqli cümlə olur. Sual işarəsi varsa, sual cümləsi olur. Buna görə də bütün nida cümləsi, nida nitqəsi, nida olan cümlələr nida cümləsi demək deyil. Burda cümlənin intonasiyadan asılıdır. Cümlənin məni olmaması, alçaq tonla deyilə bilirsə, o deyilirsə, əgər orada vergül, nöqtə qoyulursa cümlənin sonunda əlbəttə o nəqli cümlə olur. Biz ona nida cümləsi deyə bilmərik. Bu da belə. Son olaraq dilimizdə təqlidi, yəni son olaraq deyəndə morfolojiya görə son olaraq ə təqlidi sözlər haqqında bilinsek hələmə deyək. Bu feillərdə bu barədə demişdik. İndi bir də deyək çünki bu morfolologiyanın artıq son mövzusudur. Dilimizdə bir də təqlidi sözlər var. Həmin sözlərin nidalarına uyğunlaşdırmaq, nidalarla qarıştırmaq olmaz. Təqlidi sözlər daha çox əsasən təbiət səsləridir. İnsan səsləri də ola bilər, amma insandan çox təbiət səsləridir. Təbiət səslərinin təqlid eləmək yolu ilə yaranan sözlərdir ki, bunlara yamslamalar da deyirlər. Yamsı, lama. Yamslamalar da. Yəni nədir? Baxın burada bax v. küləyin səsi də v v v v elirə. Onun bir dənə bir dənə səsi götürülür v səsi. Ora biz ıltı şəkilçisi artırsa vıltı olur isim. ıldı artırı olur fel. Və ya da əldən nəsə bir taqqlıq gəlir. Bax bir dənə məsələn bax taq. Bu bir dənə taq. Ilt artırırıq, yenə olur isim, ılda artırıq olur fel. E, deməli bunlar e, digər səslərin, insan olmayan e, cansızların, digər quşların, heyvanların səslindən yaranan sözlərdir əsasən. Amma bəli insan səsləri də ola bilər. E, Pıçıltı sözü, onu deyim ki, pıç pıç pıç, eee Əslində bu olub ilk ilk variantı bu olub yarpaqların səsindən yaranıb, yarpaqların səsinin, yarpaqların pıçıldısı. İsim kimi yarpaqlar pıçıldıyır, fel kimi işlənib. Amma indi görükdə kimsə səsinin yavaş-yavaş, asta-asta, çox asta danışırsa, səs çıxarmadan danışırsa, biz onda o, o da pıçıldı olur. Yəni onu İnsan səsini burada təbiət səsinə bənzətməklə o yaradılıb. Nə pıçıldaşırsız, deyirik, pıçıldama deyirik, pıçıltı ilə danışma deyirik. Bax, orada o insan səsidir. E, digərdə məsələn hırıltı, hırıltı bunlar da var insan səsləri ilə bağlı olanlar. Amma əsasən təqlidi sözlər e, təbiət səslərinin yamslamalar yolu ilə yaradılar və bunlar nida deyil. Bunlar isim, yaxud da feildir. Bu qədər morfolojiya bəhsə bununla bitdi, hələlik.